Salam gözəl və əziz insanlar. İnşallah bugünkü mövzumuz peyğəmbərlərə atılmış iftiralar. Peyğəmbərlərin düşmənləri mövzusunda peyğəmbərin qadınına atılmış iftira barədə danışacağam. Yəni peyğəmbərin xanımı, xüsusən də Ayşə xanım barədə deyim ki, o qadın pozğun bir xanım edəmi. Bunu niyə deyirəm? Mən də inşallah sizə birazdan oxuyacağam, sözü biləcəksiniz. Amma ilk öncə bir şey demək istəyirəm. Bu sünni din etiqadında ən şey məşhur olan budur ki, Nur surasının 11-ci ayəsini bilirsiniz də bu ifk ayəsi deyirlər. Bu ayə Ayşə xanım üçün nazil olub ki, ona zina böhtanı atıblarmış, sonra bu ayə gəlib. Ona bir geniş bir əhvalatı var, orada səhralarda gedib elə bilim, boyunbağı düşüb, iti peyğəmbərin dəstəsi gedib qalıb arxada, boyunbağını tapıb, sonra bir nəfərin atına mı deyim dəvəsinə deyəsin minib gedib samcamat demək ki, Ayşə filan kəsin dəvəsinə gəlir və bunun haqqında böhtan şeyliblər və ayə gəlib ki, xanımı təmiz çıxardıb ki, yox, elə bir şey yoxdur, siz bu qadına böhtan atırsınız və ardıca da Allah bu, belə deyim, böhtana inananlarda şiddətli qınayır. Məsələn, ayələri oxuyun, deməli, Əlxan Musəv deyilir, orada elə Ayşə yazıb. Deyir ki, şübhəsiz ki, Ayşə barəsində yalan, Nur 11-dən başlayır. Şübhəsiz ki, Ayşə barəsində yalan xəbəri gətirənlər özünüzdə olan bir dəstədir. O, özünüz üçün pis şey hesab etməyin, əksinə sizin üçün xeyirlidir. O dəstədə olan hər bir şəxsin qazandığı günahın cəzası vardır. İçərlərinin günahın böyüyü, özünə götürən isə böyük bir əzab gözləyir. Böyük bir əzab o əsas üzərinə götürür, zina möhtərə. Görürsən, iki maddə əslində. Niyə biz onu biləcəyik? Bunu yadda saxlayın. Allah deyib, nə üçün siz bunu eşitdiyiniz zaman mömin kişilər və mömin qadın bir-biriniz haqda yaxşı fikirdə olub, açıq qadın böhtandır demədilər. Nəyə görə? Onlar buna dair şahid gətirmədilər. Madəm ki, şahid gətirmədilər, onlar Allah yanında əsli yalancılardır. Əgər Allahın dünyada vaxtı sizə lütfə mərhəmət olması dedikodlarınızı görə sizə böyük bir əzab toxunardı, o zaman siz bunu dilinizə gətirib bilmədiyiniz sözü danışır və onun əhəmiyyətsiz bir şey hesab ediniz. Halbuki Allah yanında böyük günahdır. Nə üçün siz onu eşitdiyiniz zaman bunu danışmaq bizə yarışmaz. Sən paçsan, bu çox böyük bir böhtandır demədiniz. Əgər müəmmisinizsə, bilin ki, Allah sizə bir daha buna bənzər bir şey təkrar etməməyinizi nəsihət edir. Allah öz ailənizsə belə izah edir. Allah biləndir, müdrikdir. 19-cu ayı müminlər barəsində iyrənc şahidlərin yayılmasını istəyənlər üçün dünyada və axirətdə ağırlıqca bir əzab vardır. Allah bilir, siz isə bilmirsiniz. 20-ci ayı əgər sizə Allahın sizə lütfə mərhəməti olmasaydı, Allah şəfqəti və rəhimli olmasaydı, yaradıcı şahidlərin sizə əzab məhv edərdi. 21-ci ayə iman edilir, şeytan izlə getmək, kim şeytan izlə getsə, bilsin ki, şeytan iraz və yaramasını əmr edir. Əgər Allah ölüb ki, mərhəməti olmasaydı, sizdə heç kəs heç vaxt təmizə çıxmaz. Allah sizdə istədiyini təmizə çıxardır, Allah heçdədir, biləndir. Və davam edir. Baxın, burada gördünüz, 11-ci ayda 20-ci ayını oxuyun. Orada bir səhnədir elə ki, orada qadına bir böhtan atırlar, zina böhtanı atıblar. Allah da möminlərə, mömin kişilər, mömin qadınlar deyir ki, nə üçün siz bunu işləndə bunu araşdırmadınız, bunu sorğulamadınız, bunu şahid gətirməz və bu açıq, aydın böhtandır demədiniz və o qadın bundan uzaqdır demədiniz. O qadın bundan uzaqdır, niyə demədiniz? Və Allah sizə deyir, belə şeyi bir daha etməlisiniz, qadağan edir, belə şey etməyin. Və sizə tövsiyə edir ki, belə şeydən uzaq olun. Baxın, Peyğəmbər qadını, bunlarda sünni şiyalarında fərq olsa da, sünni dedim ki, məşhur olan budur ki, o ayə Ayşə xanım üçün gəlib, Ayşə xanıma böhtan atanlar. Yaxşı, Ayşə xanım böhtan atanlar üçün gəlib. Qəbul etdik. İndi bu ayə burada qiyamətə kimi burada da xəzizlər. Düzdür. Bəs indi Ayşə xanımın böhtanı kim atır ki? Kim Ayşə xanımı zinakar deyir ki? Heç bunu düşünmüsünüz siz. Yox, bu ayə qiyamət kimi buradadır, qiyamət kimi bu ayə keçərlidir burada. Bu ayə qiyamət kimi, nə ki Ayşə xanıma, bu ayə, bütün bizə də şey olur ki, eyni hadisə baş versə, verəcək ki, bu ayə oradadır. Eyni hadisə baş versə, Allah da ki, siz eyni reaksiya verməlisiniz, onun ayə qiyamət kimi keçərlidir. Təkcə Ayşə xanım yox, eyni hansı hər bir qadının başına elə hadisə gələ bilər, mümkündür, ona görə ayə oradadır. İndi biz elə birinci məsələm deyək ki, götürək ki, birinci xitabkar olan Ayşə xanım haqqına götürək. Elə birinci onu götürək.
Yaxşı, kim Ayşə xanımı qiyamət kimi böhtan atır ki? O qadına zinakar kəndin kimdir ki? Var. Bax, məsəl üçün, deyəcəm isə kimdir? Baxın, sünnilər şiələrə böhtan atırlar bu barədə ki, böhtan niyə böhtan atırlarım? Şiələr Ayşə xanıma deyirlər o sözü, amma yanlışdır. Nəyə görə deyirəm? Mən burada şiə deyiləm, sadəcə ədalətli olmaq lazımdır, doğrum demək lazımdır. Nə olur olsun, Allah özü Maide Suresi məsələn 8-ci ayəsində ki, bir xalqa olan kin küdürət sizi ədalətsizliyə sövk etməsin. Ədalətli olun, bu təqvaya daha yaxındır. Allah etdiklərinizdən xəbərdardır. Yəni, Allah da hər bir halda ədalətli olmağı bizə tövsiyə edir. Yəni, ədalətli olmaq lazımdır. Məsələn, bir də türklərin bir sözü vardır, igidə öldür, amma haqqını yemə. Biz həmişə haqqı deyək. Yəni, bu barədə sünnilər şiələr böhtan alır ki, siz Ayşə xanım haqqını belə etir filan. Düzdür, şiələr Ayşə xanımı pis deyirlər, doğrudur. O da Cəməl döyüşü ilə bağlıdır ki, şiələr inancı budur ki, imamları Allah tərəfindən seçilmiş bir imamdır, məsumdur, onlara qarşı çıxmaq küfürdür, kafirdir, müşrikdir, nə bilim, münafiqdir, filandır, bəsməkandır. Özləri bilir, özləri cavab verərlər. Mənim arğalı, heç Cəməl döyüşü məni qətiyyən maraqlandırmır, mən orada olmamışam, görməmişam, şahidi olmamışam. Ona görə mən hadisə haqqında məsul etdi deyiləm. Heç mənə Allah demir ki, Cəməl döyüşü var. Buna tam əmin ola bilərsiniz. O barədə mənə Allah heç bir sual verməyəcək. Çünki mən o döyüş barədə məsul deyiləm, onu görməmişim. Mən gördüyüm şey barədə məsulam. Mənim gözüm qabağına eyni, məsələn, Cəməl döyüşü baş versə, mən orada haqqın tərəfini qoyub, nə haqqın tərəfini tutsam, Allah məni cəzalandıracağına görə ki, sən niyə haqqı bıraxdın, nə haqqın tərəfini tutdun? Amma mən görmədim döyüşdür. Üstəlik, insan əli ilə yazılan bir şeydir ki, o insan ilə yazılan bir şeydir. Hərəsi özü necə istəyir, öz xoşuna yazır. Yəni, siz hər bir hadisə, siz sünni tərəfindən olsa, sünni tərəfdən yazır, şiə tərəfdən, şiə tərəf öz xeyrini yazır. Bu, həmişə mənim yadıma bir şey düşür. Mənim bir Afqanistanlı iş yoldaşım vardı. O, bir çox ölkədə olmuşdu. Deyir, mən hansı ölkəyə gedirdimsə, hərə döyüşlərdə elə bir ki, onların əskərləri həlak olmur, öz əskərlərini, məsələn, belə deyilir, şəhid deyirlər. Bizimkilər şəhiddir, oradakılar murdar olub. Deyir, gedirdim o Bursa ölkəyə, oradakılar deyir ki, yox, bizimkilər şəhiddir, oradakılar murdardır. Hansı ölkəyə gedirdim, hərəsini gördüm ki, özünkün tərəfi. Yaxşı, burada ölən kimdir, öldürən kimdir, bəlli deyil. Deyir, ondan sonra bildim ki, bu din üçün yazılan bu tarix hekayələr, zatlar, bunlar tərəfkeşlikdən yazılıb. Ona görə o da belə oradan gələ-gələ bıraxmışdı hər şeyin başını. Bu rəvayətlər, hədislər, mədislər olamsa rədd eləmişdi ki, görmüşdür gözünə ki, hansı ölkəyə getdim ki, bu müharibədə həlak olanlar hərə öz ölkəsinin xeyrinə yazır. Nəsə, onu demək istəyirəm ki, bu rəvayətlər tarixatçıda, Cəməl döyüşü, Sifən döyüşü, filan döyüşü, filan döyüşü, filan döyüşü, bu hamısı insan əlindən yazılanlardır. Oxuyun, oxumağına bir söz demirəm. Amma bunu mütləq şəkildə din olaraq qəbul etmək, ay bu filan kəs filandır, filan kəs burada, oradan qərar çıxmaq yanlışdır, özü kökündən yanlışdır. Çünki insan əliyinə yazılmış bir şeydir. Və yalan yanlışdır. İçində hamısı ixtilaflı da olar. Ona görə qruplaşmalara, öz içlərində belə, baxmayın, sünni şey, öz içlərində 55 min dənə qrupa veriblər. Çünki o qədər ixtilaf var ki, onların içində hər kimi halsını sərf eləyir, onu da götürür. Nəsə, onu demək istəyirəm ki, şiələr Cəməl döyüşünə bax ki, niyə İmam Əliyə qarşı çıxdı Ayşə xanım, ona görə bu, nə bilim, filan olur, dindən çıxır, bəs məkan olur, yəni budur. Yoxsa onun özünə zinakarlıq deməyi belə bir şey yoxdur onlarda. Yəni, bunun sünnilər üzlərini belə deyim də, qara məni basınca qoy qara məni basın prinsipinə əsaslanırlar sünnilər. Həqiqətən, sünnilər o prinsipə əsaslanır, qara məni basınca qoy qara məni basın. Niyə? Çünki sünnilər özləri Ayşə xanıma zinakar deyirlər. Ona görə bunu şiələrin üstünə atırlar ki, ört bastır eləsinlər. Bunu ört bastır eləmək üçün bunu eləyirlər. İndi özünüz görəcəksiniz. İndi sizə də maraqlı gəlir ki, necə yanlış sünnilər? Bəli. Mən danışacağım bir mövzunu, siz mənim bu müsəlmanlardan nöqtoru saytına girirsiniz. Burada böyük kişini əmizdirmək başlığı altına yazın var. Baxın bu, böyük kişini əmizdirmək. Bunu hamı demişəm, 2014-cü ildə yazmışam, noyabr ayında. Qabağını görmürəm rəqəmini. 2014-cü ildə yazmışam, böyük kişiləri əmizdirmək. Bu yazını mütləq oxuyun. Böyük kişiləri əmizdirmək nədir? İndi mən sizə yavaş-yavaş oxuyayım, görək, bu Nur surəsinin 11-ci ayəsində əsasən Peyğəmbərin xanımı Ayşə zina böhtanı atanlar kimlərdir? Görək, qiyamətə kimi Allah kimlərə cavab verir. Bunu deyək. Sünni dininə görə, yavaş-yavaş başlayalım, böyük kişiləri əmizdirmək deyə bir inanc var.
Belə fikdə olar dedim, bir fikdə deyim, nə hər nəsin, belə bir qayda var, böyük kişiləri əmizdirmək. Məhrəm olmaq üçün əmizdirirlər. Məhrəm necə yəni? Məsələn, belə deyim də, bir kişi böyükdürsə, böyükdürsə, deyək ki, o qadın tək qalır, yoldaşı harasa gedib, belə deyək. O qonşunun kişi gəlməsin, qadına belə deyim, baş çəkmək istəyir, ha? Baş çəkmək istəyir, yəni insanlıq naminə belə deyim. Baş çəkmək istəyir, bu qonşudur da. Deyir, qonşu açıqlar tox yatan bizdən deyildir də, belə bir söz də var. Peyğəmbərə nisbət verilən belə bir söz də var. İndi o da qonşu az olmasın, baxsın, nə şey problem varsa qonşudur. Hələ eləsin, deyir, onun yanına hər zaman girəmir. Çünki naməhrəmdir. Məhrəmiyyət yaratmaqları üçün o qadın var, qonşu bu qadın. O kişini əmizdirməlidir. O kişini əmizdirməlidir. Əmizdirməlidir ki, artıq kişi o qadının yanına rahat gəlib gələ bilsin, məhrəmiyyət yaransın. Əmizdirməlidir. Kim bunu eləyir görsən? Belə bir şey eləyən varmı? İndi görəcəksiniz. Deməli, oxuyacağım incə ilk hədis Səhih Müslim. Baxın, Səhih Müslim. Daha ondan öyrənəsi yoxdur. Süd əmmə kitabı var Səhih Müslim. Süd əmmə kitabı. Bu kitabın 25-ci babın 1453-cü hədisi. 1453-cü hədisi. Orada nə deyir? Ayşə deyir ki, Səhlə ibn Süheyl Rəsallaha yanına gələrək, ya Rəsallallah, mən Əbu Huzeyfənin azad etdiyi qulu Səlimin yanına girməsindən Əbu Huzeyfənin üzündən narazılıq gördüm, dedi. Rəsallallah dedi, onu əmizdir. Onu əmizdir. Səhlə bu böyük adam olduğu halda onu necə əmizdirim, dedi. Bundan sonra Rəsallallah gülümsədi və onun böyük adam olduğunu bilirəm, deyə cavab verdi. Yəni, o, belə deyim, saqqallı bir adamdır, onun yanına girib gəlir, o qadın da, belə deyim ki, onun yanına girəndə qadın örtülmüş hər dəqiqə, girilmiş, qadın örtülmüş hər dəqiqə, belə deyim, artıq bezi bunun əlindən də, rahat ola bilmir. Deyir, mən neyim, də çox narahat oluram, hər dəqiqə o girəndə, örtülürəm, o çıxanda, deyir, onda onu əmizdir. Bir dəfə rək canını qutarsın bu işdən istəyirsənsə, onu əmizdir. Bu dikirincə məzlərimdə, bu hədisin başqa bir səhvə ki, o saqqallı bir kişidir, mən cəzdir. Deyir, bilirəm də o saqqallı bir kişidir, onu əmizdir ki, aranızda məhrəmiyyət yaransın. Deməli, bu əmizdirməni kim yerinə yetirib? Bu əmizdirməni yerinə yetirən xanım, deməli, Ayşə xanım, digər xanımlar yox, sırf Ayşə xanım bu şeyi yerinə yetirirmiş. Bu şeyi yerinə yetirirmiş. Deməli, oxuyacağım indi hədisi isə Sünən Əbu Davudun Nikah kitabının 9-cu babın 2061-ci hədisi. Nikah kitabının 9-cu babın 2061-ci hədisi təhqiq edir ki, Təhqiqül Əlbani sahih. Əlbaninin təhqiqi sahih. Doğru bir hədisdir. Nədir bu hədisdə? Nəsə uzun bir hədisdir, onun mövzumuza aid olan hissəsinə gətirim. Deyir, Ayşə sevdiyi kişiləri özü ilə məhrəm etmək üçün, baxın, sevdiyi kişilər, Peyğəmbər artıq vəfat edib. Deyir, sevdiyi kişiləri özü ilə məhrəm etmək üçün nə edirdi? Məhrəm etmək üçün bacılarının və ya qardaşların qızlarının əmizdirilməsini istəyirdi. Niyə istəyirdi? Çünki Ayşə xanım birisi də övladı olmadığı üçün ona süd gəlmirdi. Süd gəlmirdi üçün kimdə onun qardaşı və bacısı qızlarına deyirdi ki, özü diqqət edin, sevdiyi kişiləri özü ilə sevdiyi. Peyğəmbər artıq yoxdur axı. Sevdiyi kişiləri özü ilə məhrəm etmək üçün deyirdi, bacı və ya qardaşın qızlarına deyir ki, o kişini əmizdir. Hansı kişini bəyənirsə deyir ki, onu əmizdir. Niyə əmizdir? Onu özümüz biləcəksiniz. Əmizdir. Əmizdirməsini istəyirdi. Əgər əmizdirməsini istədiyi şəxs həddi buluq yaşını keçmiş idisə, həddi buluq yaşı bir şeydir. Ora başqa mövzudur. Burası burada qeyd edirəm. Həddi buluq. Onu 5 dəfə əmizdirməsini istəyirdi. 5 dəfə əmizdirməlisən ki, yenəməsən, artıq sən arana məhrəm yaransın. 5 dəfə. İşdirə sünni dünyası. Bir kişini qadınlar məhrəm yaratmaq üçün siz onu 5 dəfə əmizdirin. İndi ardınca baxın.
O şəxs deyir, Həzrət-i Ayşə'yə yatdığından sonra artıq rahatca Həzrət-i Ayşə'nin yanına girerdi. Əlban təqqinin səhidir. Demek deyir ki, aşıq hansı kişini sevirsə, hansı kişi bəyənirsə, öz bacısı və yaxud qardaşları qızlarına deyirdi ki, onu əmizdirin, artıq mənim yanıma rahat gələ bilsin. Çox gözəl. Bir anlıq qəbul etdik. İndi bunun arxasındakı faciəyə baxın. Bir Ayşe xanım yatanda o artıq yanına gəlib gedə bilərdi. İndi bir dənə sizdən bir şey təsəvvür etməz istəyirəm. Min qaydırıq 1400 il öncə. Ərəblərin bir hava temperaturunun bir yadınıza salın. Oradakı istinin şiddəti. Kondisioner yoxdur, bir şey yoxdur o vaxtı. İnsan yatanda da belə deyim, paltarla yatmır ki orada. Ən azından bir rahat bir geyim giyinir ki, tam soyunmasın desin. Ən azından rahat bir geyim giyinir ki, özü də Ərəbistanın istinin şiddətindən. Yaxşı, bu qadın yatdı. O yatdan sonra, ondan sonra onun vəziyyətinə hala gəldi, da onu necə istəsə təsəvvür edin də. Yatan insandır da, yatan insan, ölü insan eyni şeydir də. O qadın paltarla yatmadığı halda, tam paltarla yatmadığı ən az bir rahat giyinirdi. İndi orada hansı vəziyyətdir, hansı vəziyyətdir, da onu özünüzü təsəvvür edin, kişi girdi onun yanına. Daha bunu özünüz necə istəsəz ad verin. Yəni bunu deyirəm ki, düşünmək lazımdır. Üstündən tullanıb keçməyin. Ərəbistanı bir yada salın, orada istəyi, bu qadın yatırdısa, hansı şərait yatırdı? Necə yatırdı? Paltarına belə tam bir şey eləyib yatmırdı ki, ən azından bir paltarın bir ikisini çıxardırdı da əynindən, belə deyim. Bu kişi girmiş bu Peyğəmbərin xanımının yanına. Özü kimlər, kansı kişilər? Ayşə xanımın sevdiyi kişilər. Kimdir Peyğəmbərin xanımına bu zinakar böhtan atanlar? Bu Nur surasının 11-ci asrında məhkum olanlar kimlərdir? Ayda nədir Allah Taala? Onlarda ən böyük günahı öz üzərinə götürən, baxın, ən böyüyü o çəkəcək. Kimlər? Buxari, Suxari, Müslim, Həmbəli, Şəmbəli, nə bilim, Əbu Davud, İbn Macə, filan kəs, filan kəs, nə bilim, o şey, o Əl-Müstədrakı yazan İmam Hakim, Ən-Nüşabirəm, Zirzibil kitablarını yazan bütün o hədis kitabı yazanlar, bu Nur surasının 11-ci ayəsində 11, 12 və aşağı, əsas 12 ayəsində ən böyük şeyi, onların 11-ci ayəsində də onların ən böyük günahı olay içində bu şeyi üzərinə götürən olacaq. Bu ayəyə məhkumdurlar. Sünni dinində bu ayələr hamısı da məhkumdurlar. Onlar bunu eşitdiyi halda, Allah nədir ayda? Onu eşitdiyiniz, nə üçün bu açıq aydın böhtandır demədiniz? Nə üçün o qadın bu böhtandan uzaqdır demədiniz? Niyə siz bunu Peyğəmbərin xanıma bu zina böhtanı atanda bu açıq aydın böhtandır demədiniz? Niyə demədiniz? Siz Nur surası o 11-ci, 20-ci ayı kimi o ayəyə məhkumsunuz, ey sünni dini, sizə səslənirəm. Siz o ayəyə məhkumsunuz. O Buxarı, Suxarı bu hədis kitablarını, bu hədis Əbu Davud, Müslümdə oxuduğum hədislərə görə Nur surasının 11-ci ayəsi məhkumdur. Çünki ən böyük şeyi onlar üzərinə götürür. Onlar yazdılar bunu. O hədis kitablarını yazanlar bu ayəyə məhkumdurlar. Sizlər də elə o ayədəki xəbərə inananlara bu açıq aydındır, böhtandır deməsiniz. Siz bu ayələrə məhkumsunuz. Siz bu ayələrə məhkumsunuz. İndi siz biz də Quran Peyğəmbərindən sonra, Rəsulullahdan sonra onun xanımlarıyla evlənməyə qadağan edir. Ona görə qadağan edir ki, biz sizdə bu krallıq sistemində belə bir şey vardır. Əgər Peyğəmbərin xanımını evlənsəydilər, Peyğəmbərin xanımından uşağı olsaydılar, onlar siz nə deyirlər, çıxardılar ki, bizik böyük aranızda, bizik seyid, bizik ağa, bizik nə bilim, müştehid, bizik xəlifə aranızda. Niyə? Çünki biz Peyğəmbərin xanımını evlənmişik. Ona görə bizim səlahiyyətimiz daha çox çatır. Necə ki, biz dedilər, siz mən kimə, kimsən, mən filan kəsim qoxmayam ha. Bax, həmən söhbət orada yaranacağı üçün Allah Taala öncədən bunun qabağını kəsir. Deyir ki, Peyğəmbərin vəfatından sonra onun xanımın evlənməsi. Çünki evlənsəydi, onlar bir krallıq sistemi quracaqlar. Amma yenə qurdular. İmamət sistemi ilə krallıq sistemidir. Bunlardakı Raşidi xəlifə sistemi də elə krallıq sistemidir. Fərq eləmir. Quran Əhzab surəsinin 53-cü ayəsində deyir ki, Allahın elçisinə razı salmaq vəfatından sonra onun həyat yoldaşları ilə izdivac etmək qətiyyən yol verilməzdir. Həqiqətən bu Allah yanında böyük günahdır. Diqqət edin, Allah deyir ki, Peyğəmbərdən sonra vəfatından sonra onun xanımını evlənmək Allah yanında qətiyyən yol verilməzdir. Bu böyük günahdır. Deməli, belə çıxır ki, Peyğəmbər xanımı evlənə bilməzdi, amma kişiləri öz evinə gətirə bilərdi, sevdiyi kişiləri. Hansı kişini bəyənirdisə, hansı kişini sevirdisə, gedib onun qardaşının bacısı qızını əmizdirir ki,
Onu əmizdirin aramda bu məhrəmiyyət yaransın. Mən bunu evmə qədirəm. Buna inanılır. Siz deyəcəksiniz ki, buna inanır. Bəli, sündini buna inanır. Hə, buna inanır. İnanır buna. Özünüzdən soruşa bilərsiniz. Və bu şarlatanlığı müdafiə etmək üçün Allaha belə böhtan atlar ki, Quranda 10 dəfə əmizdirmə ayəsi varmış. Deməli, Əbu Davudun Nikah kitabını, 10-cu babının 2062-ci hədisində, belə təhqiq edir ki, Təhqiqül Albani sahih. Albaninin təhqiqinə sahih olaraq adlandırdığı hədisdə deyir ki, yenə Ayşə rəvayət edir ki, Ayşə deyir, Allahın Quranda, deyir, nazil etdiyi ayələr içərisində 10 dəfə əmmə, 10 dəfə əmmə ayəsi, 10 dəfə əmmə nikahı haram edər. Yəni, 10 dəfə əmmə nikahı haram edər. Çünki artıq aranızda məhrəmiyyət yaranır axı. Bu da artıq ona nikah haramdır. Məhrəmiyyət yaranır. O 5 dəfə bir əslində birinci 10 dəfə olubmuş. Onu deyəlim ki, bir qadın, bir kişi 10 dəfə əmizdirsə, 10 dəfə. Artıq aralarında məhrəmiyyət yaranır. Artıq onun qadını, o kişini evlənməsə haramdır. Çünki o artıq onun məhrəmi. Ya oğlu, ya atası, ya qardaşı belə bir şey sayılır. Ayəsi var idi. Sonra bu ayədəki 10 dəfə əmmə nəsx oldu. Hökmdən düşdü. Hanna, heç elə bir ayə var Quranda. Tapa bilməsiniz. Böyük kişiləri üçün deyil. Böyük kişilər. Uşaq üçün deyil, böyük kişilər üçün deyil. Qətiliklə bilinən 5 dəfə süd əmmə nikahı haram edən ayəsi nəsx edildi. Yəni, ondan sonra bir ayə gəlmiş ki, böyük kişilər üçün 5 dəfə əmizdirmək məhrəmiyyət yaradır. Bu ayə onu nəsx etdi. Bu 5 əmmə ilə əlaqədar ayə nəsx edildiyi halda Quranda olan ayələrdən olmaq üzrə özlərinin nəsx xəbəri çatmayan kəslər tərəfindən oxunarkən Peyğəmbər sallallahu əleyhi və səlləm vəfat etdi. Hanı ayə Quranda, hanı həmən ayə? Deyir, 10 dəfə əmizdirmə ayəsi vardır. O ayə nəsx olunub 5 dəfə əmizdirmə ayəsi gəlir. Hanı həmən ayələr? Hanı? Ayələr yoxdur. Nə gəldi? Ayələrin başına nə gəldi? Nə oldu həmin ayələrə? Bu, pozğunluğu müdafiə etmək üçün Allaha belə böhtan atlar. Görürsünüz, Allaha belə böhtan atlar ki, elə bir ayə var. Hanı ayə? Özü 10 dəfə, 5 dəfə misin? Hanı ayələr? Tapın, çıxarın ortana ayələri. Ayə yoxdur. Niyə yoxdur? Yalnız sizə deyəcəm. Ayə nə yoxdur? Çünki, deməli, İbn Macənin Nikah kitabının 30-cu bab, 36-cı babının 1944-cü hədisi. 36-cı babının 1944-cü hədisi. Orada deyir ki, Ayşə rəvayət deyir ki, yenə Ayşə. And olsun ki, rəcim. Başqa bax. Və böyük kişini 10 dəfə əmizdirmə ayəsi nazil oldu. Aha. Və and olsun ki, bu ailələrə taxtımın altında bir yarpaqda yazıldı deyir. Rasulullah vəfat edən zaman biz onun dəfn işləri məşğul olduq. Bu zaman bir heyvan keçi girib o yarpağı yedi. Əlbani təhqiqində deyir ki, qala şeyx Əlbani Həsən. Bu səhih. Həsən şeydir, hədisdir. Əlbani təhqiqində. Deyir, 10 dəfə əmizdirmə ayəsi daşqara qalışır ki, yarpağı yazılı idi, sonra onu keçi yedi. Ayəni keçi yedi. Allaha böhtan atırlar. İndi yaxşı, tutaq ki, deyək ki, ayəni keçi yedi. Yedi də keçi yedi, yedi. Keçidə Allah ayəsini qoruya bilmədi. Bir keçidən belə qoruya bilmədi. Halbuki Allah Hicr surəsinin 9-cu ayəsində ki, ayənin hamısı məşhur əzbər bilir. İnnən nəhnu nəzzalnə zikrə innən ləhu ləhafizun. Bu ayənin hamısı əzbər bilir. Hər kəs bu ayəni əzbər bilir. Demək olar ki, bütün mollalar. İndi ərəbcəsini bu uşaqlar bilməsə də tərcüməsini bilirlər ki, həqiqətən zikri biz endiririk, elə onun qoruyanları da elə bizik. Ayənin bir sənəkə vurğu var. İnnən nəhnu biz. Nəzzalnə biz. İnnə nəhnu nəzzalnə zikrə zikri biz indirik. İnnə ləhu lə hafizun. Ayədə vurğular. İnnə nəhnu biz nəzzəllə biz indirdik. Yəni ayə belə tərcümə eləmək olur ki, həqiqətən bu zikri indirən bizik, biz. Vurğu, vurğular, üst-üstə vurğular gəlir. Həqiqətən bu zikri biz indirdik, biz. Və bunu qoruyanlar deyilir, öz bizik. Görünə qədər vurğular ayədə. Hicr 9. Ayəsinin hamısı əzbər. Başqa ayələr də var. Sən olan tam şey ağlında olan ayəni deyirəm ki, zikir biz indirik, biz onu qoruyacaq. Allah bir keçidən belə ayəni qoruya bilir. Keçi ayəni yedi. Yaxşı. Tutaq ki, deyək ki, Allah da qoruya bilmədi. Allah qoruya bilmədi, neyini ki? Keçi yedi. Bəs yaxşı, deyirlər ki,
Qur'an Osmanın vaxtında yazılıb. Hafizlər vardı. Əsbər bilirlər. Yaxşı. Şimdi dinin. Sizə deyirəm. Hafizlər. Yaxşı. Keçi hafizlər yemedi ki. Yarpağı yedi də. Düzdür. Hafizlər yememişdi ki. Yarpağı yemişdi. Osmanın vaxtında yazılıb da bu. Yaxşı. Niye hafizlər bunu yazmadılar ki? Bəs eləncə deyirsiniz ki. Ayələr yazdı. Orada nə bilim iki şahidliyə bərabər olan bir sahabə gəlmiş. Mənim şahidim iki şahidliyə bərabərdir. Tövbə surəsinin son iki ayəsini gətirib, 128-129-cu ayəsini gətirib. Biri orada nə bilim Əsab surəsinin 28-ci 27-ci ayəsini gətirib ki, məndə var. Hafizlər yığışmış bir yerə nə bilim falan falan Quran yazmış. Oradan hafizlər çıxıb demədi ki, ay şeylər katiblər yazanlar. Biz əzbər bilirik ki, bunu yazıb bu hafizlər keçi yeməmişdi ki. Əfələ təqilun. Ağzını işlətmirsiniz siz bunun üçün. Əfələ təfəqqarın düşünmürsünüz siz heç. Görürsünüz, sizin dininiz özlüyünə ziddiyyətlidir. Hafizlər var idi. Ona görə Osmanın vaxtında hafizlər bu ayanı yazardılar. Niyə yazmadılar ki? Keçi yedi ayanı. Utanmazlar. Burada daha da bir maraqlı məqam var ki, bu ayə inanan yalnız Ayşə xanımmış. Heç kim bunu bilmir. Bir dənə Ayşə xanım. Çox maraqlıdır, çox maraqlı. Niyə sırf yalnız bax, Peyğəmbər xanımları vardı. Ümmü Sələmə, nə bilim, filan kəs, filan kəs, filan kəs. Niyə yalnız Ayşə? Məsələn, oxuyacağım sizə hədis Sünən-i Tirmizinin Nigah kitabı, Nəsayinin. Sünən Nəsayi Nigah kitabının 53-cü babının 53-cü babı. Təhqiq edir ki, Qalə Şeyx Əl-Əlbani Sahih doğru bir hədisdir. Ümmü Sələmədən rəvayət edildiyinə görə, belə demişdir Ümmü Sələmədə. Biz Peyğəmbər xanımları yaşlı kimsəni əmizdirmək şərti ilə, böyük kişilə əmizdirmək şərti ilə, o kimsəni adamın özünə haram etməsi xoş qarşılamaya bundan uzaq qalırıq. Yəni, biz bəyənmirik belə şey. Peyğəmbər xanımlar belə şey bəyənmirik. Biz Peyğəmbər xanımlar belə bir şey bəyənmirik ki, böyük işləmizdirmək və mərhəmət. Biz belə bir şey bəyənmirik. Və bu mövzunu Ayşəyə soruşmuşdum. O da belə demişdi. Vallah, bu vəziyyəti Rəsulullahın yalnız salim üçün verdiyi bir sənəd olaraq görürəm. Heç bir kimsə belə bir əmizdirmə modeli ilə bizim yanımıza gələ bilməz. Biz Peyğəmbər xanımları olaraq belə bir şeyi xoş qarşılamırıq. Belə bir şeyi xoş qarşılamırıq. İndi bunu şərh yazanlar var. Şərh yazanlar var ki, bunu inanırlar ki, böyük kişini əmizdirmək. Yalnız Ayşə xanım bunu inanmış. Digər xanımlar deyir ki, biz belə bir şeyi bəyənmirik. Baxın, məsələn, mənim orada bu videonu da qoymuşam. Bura baxa bilərsiniz. Burada الرضاع تعريفه التقام الثدي ده اسم الرضاع فلا يقال رضع الا من باشر الثدي بفمه burada orada özünüz baxa bilərsiz. Orada həmin Müslümdə hədis oxuyub böyük kişiləri əmizdirmək. Yəni bunu anlıq Ayşə xanım inanmış. Başqa heç kim bu xanımlar digər xanımlar bunu bəyənməyiblər. Niyə digər bu ayə olubsa niyə digər xanımlar bəyənməsinlər ki? Səbəb nədir onların bəyənməməklərinə? Səbəb nədir? Səbəb odur ki, siz sadəcə Ayşə xanıma böhtan atmışsınız. Onu zinakar olaraq qələmə verirsiniz. Bundan başqa digər başqa hədislər var. İnanın ki, elə hədislər var ki, faciə. Sadəcə onları burada oxumuram. Faciə. Həqiqətən faciəvi hədislər var bu barədə. Mən sadəcə onları oxumaq istəmirəm. Çox iyrənc hədislərdir çünki. İndi baxın, sünni dini özü Ayşə xanıma böhtan atır ki, Peyğəmbərin vəfatından sonra o kişiləri evə gətirərmiş. O kişiləri evə gətirərmiş, sevdiyi kişiləri evə gətirməmiş. Eləyirsiniz mi siz belə bir şeyləri? Peyğəmbərin xanımı sünnə, Peyğəmbərin sünnətlisinizsə, eləyirlər mi sizdə belə bir şeylər? Mən sizin işim yoxdur ya, sizin etiqadınıza görə deyirəm. Sorğulayın bu etiqadları. Görüm, siz eləyirsiniz mi bunları? Bir kişiyini yoldaşının vəfatından sonra sevdiyi kişiləri əmizdirib gətirirsiniz mi evə? Gətirməzsiniz.
Amma Peyğəmbər xanıma böhtan atırsınız. Ona görə Nur surəsinin o ayə siz digərlərini qınamayın. O ayə ilə siz özünüz məhkumsunuz. Çünki siz Peyğəmbər xanıma bu iftiranı atırsınız. Çünki siz Peyğəmbərin düşmənlərisiniz. Peyğəmbərin düşmənləri Ənam 112 biz hər bir Peyğəmbər üçün aşkar və gizli şeytanları düşmənlər bəyan etdik. Onlar aldatmaq məqsədi ilə bir-birinə təmtaraqlı sözlər təlqin edirlər. Peyğəmbərin düşmənləri onun haqqında təmtaraqlı sözlər təlqin edirlər. Siz Peyğəmbərin düşmənlərinə, Peyğəmbərin düşmənləri Peyğəmbərin xanıma böhtan atanlar. Yəni bildiniz mövzunu nədən ibarətdir. Nur surəsinin 11-ci ayəsindən 20-ci ayəsinə kimi bu ayəyə. İnşallah mənə təvəkkül.